Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Pensiyalarla bağlı daha bir mühüm xəbər Bakı, Sumqayıt və Abşeronda yanvar ayı üzrə pensiya və müavinətlərin ödənilməsinə başlanılıb. Konkret AZ xəbər verir ki, bu barədə Dövlət Sosial Müdafiə Fondundan xəbər verilib. Qeyd olunub ki, Respublika üzrə ödənişlərə isə yanvarın 15-dən başlanılacaq.